Cristiano Ronaldo, Juventus futbol klubunun oyuncusu və Portugaliya yığmasının kapitanı olan Portugaliyalı futbolcu. Ronaldo'nun Manchester United klubundan Real Madrid'e keçidi üçün 83 milyon funt sterling ödənilib. Bu da onu futbol tarixinin ən bahalı oyuncusuna çevirdi. Real Madrid ilə bağladığı müqaviləyə əsasən, ildə 12 milyon avro qazanan futbolçu dünyanın ən çox qazanan futbolçusudur. 2018-ci ildə İtaliyanın Juventus klubuna keçmişdi. Cristiano Ronaldo futbol həyatında tam 750 gol atıb. Doğulmazdan əvvəl atası və anası onun adı ilə bağlı mübahisə edirdilər. Atası onun adını Duş Santos, anası isə Ronaldo qoymaq istəyirdi. Son qərar olaraq körpənin adını Cristiano Ronaldo Duş Santos Averio qoydular. Ronaldo karyerasına gənc oyunçu kimi Andorinha klubunda başlamışdı. 1997-ci ildə Portugaliya nəhəngi olan Sporting Lisabon klubuna keçid almışdı. Ronaldo'nun gözəl oyunu Manchester United'in məşqçisi Alex Ferguson'un diqqətindən yayınmadı. Elə 2003-cü ildə Cristiano 12 milyon funt sterlingə Manchester'a transfer olundu. Cristiano Ronaldo 21-ci əsrin bombardiridir. Belə ki, müasir futbolda bütün futbolçular gol sayına görə Portugaliyalı futbol kralından geridə qalır. Ronaldo hal-hazırda əksər futbol mütəxəssisləri tərəfindən dünyanın ən yaxşı futbolçusu kimi qiymətləndirilir və bir çox futbol şərhçiləri, idman yazarları və mütəxəssislər tərəfindən futbol tarixinin gəlmiş-keçmiş ən nəhəng oyunçularından biri kimi qəbul edilir. Cristiano təkcə hələ Real Madrid'də 403 gol vurub. Cristiano Ronaldo tez-tez qan verdiyinə görə bədənində döymə yoxdur. YouTube kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürlər.